Gürcüstanın keçmiş prezidenti Mikhail Saakashvili hesab edir ki, yaxın həftələrdə Rusiyanın Ukraynaya tam miqyaslı müdaxiləsi olmayacaq. Onun fikrincə, Qərbin düzgün reaksiyası ilə gələcəkdə baş verə biləcək geniş miqyaslı müharibənin qarşısını almaq mümkündür. Hazırda Rusiya tərəfindən Ukrayna ilə bağlı indiyə qədər baş verənlər Qərbin və Ukraynanın özünün təhlükəyə reaksiyasının kəşfiyyatıdır. Mən Putinin yaxın vaxtda geniş miqyaslı hücumunu gözləmirəm. Əgər Qərb düzgün reaksiya göstərməyə davam edərsə, biz geniş miqyaslı müharibə təhlükəsindən qaça biləcəyik. Saakashvili özünün Facebook səhifəsində yazıb. Keçmiş dövlət başçısı Ukrayna prezidenti Zelenskinin tamamilə haqlı olduğunu və indiki zamanda panikaya düşməyin gərəksizliyini qeyd edib. O vurğulayıb ki, Ukrayna indi tarixdə heç vaxt olmadığı qədər beynəlxalq dəstəyə malikdir.